Lamasının oğlu. Tanıyırsınız da yəqin ki, Azərbaycan ictimaiyyəti də tanıyır. Və bu Tərtər cinayətlərində İlham Aslan oğlunun da çox müstəsna xidmətləri var. Bunu hamı deyir, o cümlədən siz də, mən də hamımız. Bəli. Bu bir tərəfdən Tərtər cinayətlərindən bağlı ölkə prezidenti İlham Əliyev cənabların göstərişindən, tövsiyəsindən mən bilmirəm, iradə qoyub. Onu tapşırırdı. Yoxsa heç kim Tərtər cinayətlərindən bağlı baş prokurorluqda yeni istinad qurumun yaranmasına getməyəcəkdi. Biz Azərbaycan reallığını çox gözəl bilirik. Və bilirik kim nə, nə, harada, necə olur. Bilirik ki, kim qanun başqa səlahiyyətlər verə bilər. Amma reallıqda verilən səlahiyyətlər də var. Verilməyənlər də var. Bunları da bilirik. Göstərişindən və prezidentin göstərişindən istinad qrupu yaradıldı, getdi və s. Tərtər üçün obyektiv araşdırılmasını istəyir. İstəyir bu, reallıqdır, istəyir bu. Əgər istəyirsə, çox özür istəyirəm Fikrət bəy, əgər istəyirsə, biz də bilirik, siz də bilirsiniz ki, bu işdə istintaq tutaq ki, aparılır. Amma məsuliyyət daşıyan qurumlar var, mən neçə dəfə deyirəm buradan. Məsuliyyət daşıyan hərbi prokurorluq olub, müdafiə nazirliyi olub, müəyyən şəxslərin adı çəkilir içərisində Nəcməddin Sadıqovda olmaqla. Düzdür mü? Həmin orada şahid olan hərbçilərimiz var, adlar çəkirlər, hansısa hərbçilərin. Biz onlara, necə deyərlər, rütbələrini böyüdürük, ordenlər bağışlayırıq bu hadisələrdən sonra. Bütün bunlar da insanları qıcıqlandırır. Yəni, insanları o qədər cahil, savadlı görmək düzgün deyil. Yəni, biz İstintaqın işini aparırıq əslində. Mətbuat özü öz növbəsində aparır, insanlar özü öz növbəsində. İnandırım sizi, oradakı 18 nəfərin özünün valideynləri bu işin içərisində bizdən daha yaxşı məlumatlıdırlar. Düzdür mü? Bəli. Bəs o zaman niyə cəzalandırılmırlar həmin adamlar? Məlahat xanım, demək mən bir dəfə sizin... Heç nə yox, mən hərbi prokuroram, düzdür mü? Bəli. Və bu cinayət mənim əməkdaşlarımın əlinin altında baş verib. Bəs mən niyə oturmuşam burada? Məlahat xanım, bax həmin biz bununla bağlı danışmışdıq ki, biz Azərbaycan cəmiyyətinin bu Tərtər işi ilə bağlı gözlədiyi real nəticələri, baba həmin məqam gəlib. Həmin məqam gəlib. Çünki, bilirsiniz, cinayət var, araşdırma var və s. qanun, sübut, materiallar toplanması, möhtəbər sübutların ortaya qoyulması və hansısa yüksək səviyyəli məmurun həbsinə, ciddi sübutlar olmalıdır orada da. Azərbaycan generalları deyib, bunlar istəsəz, istəməsəz də, xoşumuza gəlsə də, gəlməsə də. Valla, generallıq əyətiniz burada da tanışlıqla, qohum əqrabalıqla, nə bilim, yoldaşlıqla verilirsə, biz general adını hər zaman kitablardan biz ən yüksək status kimi oxumuşuq, düzdür mü? Bəli. Biz elə görmüşük. Amma biz əlimizin altında gördüyümüz, şahid olduğumuz, praktikada, nəzəriyyədə yox, praktikada gördüyümüz generalların hansı işlə məşğul olduqlarını da görürük. Məlahat xanım, ümid edirik ki, bu negativ hallar aradan qaldırılacaq. Mənə həmşə dediyim şey, bu fikrim var ki, müzakirəm, müzakirəm. Başqa bizim bir-birimizdən başqa heç kimimiz yoxdur. Biz bir-birimizi sevməkə məhkumuq. Biz bir-birimizə qarşı üsyan, inqilab, top, tüfəklə nə isə razılaşa bilmərik. Biz ortaq məxrəcə gəlməliyik. Azərbaycan indiki durumu. Bizim ətrafımıza baş verənlər, İran məsələsi çox ciddi məsələdir. Çox ciddi məsələdir. Çox ciddi məsələdir. Ermənilər, dünən idi, ya bilmədim, istirağa gürüydü, müdafiə nazirinin məlumatı gəldi. Orada yenidən... Bir hərbçimizi vurublar. Hə, yenidən orada postların və s. mövqələrin möhkəmləndirmək üçün hansısa qurğular və s. Azərbaycan ordusu girməlidir xan kəndinə. Artıq Cənab prezident də bundan bağlı dedi. Ermənilərlə danışacaq, onlar bizim vətəndaşımızdır. Amma kiminsə göndərdiyi şəxslə danışmayacaq. Və hesab edirəm ki, heç kimdə danışmamalıdır. Azərbaycan ordusu, əgər bu formada davam edəcəksə, Xankəndinə girməlidir və girəcək inşallah da. İnşallah. Qaldı Məlahat xanım, mən siz bundan bağlı Tərtər məsələsini yekunlaşdıraq bu məsələdə. Bilirsiniz, siz çox... Bir maraqlı məqama toxunmuşsa, əslində, həm də ciddi məsələdir o. Niyə adamlar həbs olunmur, niyə Tərtər hərbi prokurorluq ümumiyyətlə belə mühüm işə əlindən alınırsa, o prokurorluq nəyə lazımdır və s. və ləxat. Ümumiyyətlə, hərbi prokuror statusunu ləğv eləyib, onu idarə rəisi səviyyəsində eləmək də olar. Amma idarə rəisi, baş prokurorun nə deyib, idarə ola bilər. Çünki... Naxşıranda necə elədilər? Baba, inşallah hesab edirəm, burada Məlahat xanım bir çox məsələlər var, hamımızın da bildik ki, bir çox məsələlər var, bu tipli məmurlarla bağlı proses davam edir və ümid edirəm ki, bunların hamısı, yekunda onlar hamısı təmizlənəcək.
Orqanlardan. Dövlət təhlükəsizlik xidməti necə yarandı? Bəli. Milli Təhlükəsizlik Nazirliyi ləğv olundu tamamilə. Bəli. Və yerində xidmət yaradıldı. Bəli. Təmizlikdə başladı Milli Təhlükəsizliyin o Nazirliyin. Milli Təhlükəsizlik Nazirinin o içində olan ünsürlər vardı. Bəli. Çekist adından ona buna reketli gelirdiler. Düzdür mü? Adı möhtəşəm. Özlərində müəyyən içində saxladıqları vəziyyətləri var idi. Bəli, bəli. Əl altları var idi. Bəli, hamısını darmadağın edilər, yerində bir normal bir qurum qurdular. Və ümid edirəm ki, hərbi prokurorluqda da bu məsələlərlə, bu tərtər işin fonunda inşallah mən hesab edirəm ki, bu məsələlər həllini tapacaq və cəmiyyətin də gözlədiyi hansı ki, ciddi həbslər gözləyirlər tərtər işi ilə bağlı. Ümid edirəm ki, bu olacaq. Olacaq və özlə nə olacaq, Məlahət xanım? Çox ciddi hadisələr baş verəcək. Çünki tərtər işinin törədilməsində o cinayəti törədənlər vətənə xəyanət edib əslində. Məlahət xanım. Bəli. Azərbaycan ordusuna qarşı o halı, o şeyləri, o işkəncə hallarını yaşatmaq, Azərbaycan ordusunu ləkələmək vətənə xəyanət edib şeydir. Onu edənlərin hamısı vətən xəyanət. Özdə harada baş verdi? 2016-cı ildə elə bir qəhrəmanlıq nümayiş etdirdi. Sanki bu döyüş ruhunu öldürmək üçün elədilər onu. O var orada. Bəli. Rusiya xəttidir. Qorxutmaq istədilər. Yox, Xocalı hadisəsini ona görə törətdilər ki, insanların gözünü qırpsınlar. Bilirsiniz, Məlahət, mən gəldim... Xətər hadisəsi də 2016-nın o, necə deyərlər, gözünü yumub, güllərin altına özünü verən oğulları ruhdan salmaq üçün idi. Məlahət xanım, 2016-da bizim ordumuz və xüsusilədə Azərbaycan xüsusi təyinatları çox böyük rəşadət göstərdi və 3 günlük savaşda Allahın azanına salam olsun. Salam olsun Allahın azanına. Ciddi maliyyətlər qoydu və çaşdırdı. Bizim ordu ilə bağlı belə də yığılmış bir məsələlər vardı ki, beynəlxalq təşkilatlar, ruslar və s. ermənilər, digərlər deyirdi, gedin döyüşün alın, döyüşün alın. Bir tərəfdən də imkan vermirdilər. Elə bilirlər ki, Azərbaycan ordusu 92-də və s. ondan biz Əsəri dağlanda bizim heç nəyimiz yox idi. Bizə heç kim heç nə qurup vermədi. Hansı ki ermənilər Azərbaycanın 3-də 1 hissəsi boyu dedi. Olanı da dağıldı. Ola, onu da ermənilər onlara ordu qururdular. Nə edirdilər? Hərbçilər və s. erməni formasında döyüşdürürdülər. Amma bizim heç nəyimiz yox idi. Bunlar elə bildilər ki 3-5 kazırma var orada. Adını da qoyublar nədir o? Uhaniyan keçidi, keçməyəcək. Azərbaycan o. Teatr qaya kölgəsi. Elə dedilər ki, öz gəzisidir. Və gördüm onu. Ondan sonra başladılar ordumuza qarşı bu hadisələri törətməkə. Ləkələmək, gözdən salmaq, Azərbaycan ordusu döyüşkən deyil, xəyanətkardır, satqındır və s. Amma maşallah olsun 2000-ci ildə darmadağın elədi. Nənki erməniləri, ermənilərin arxasında duranlar da darmadağın elədi. Və dünyaya da meydan oxudu. Oxudu ki, Azərbaycan xalqı ilə, Azərbaycan ordusu ilə zarafat eləmək olmaz. Hər şeyin bir yeri var. Lazım olan da ordu. Burada bir ifadə işlətmişdi onların siyasətçiləri, Manukyan idi deyəsən, səhv eləmirəmsə. Deyir ki, biz 30 il ərzində, çox maraqlı məqamdır, 30 il ərzində Azərbaycanlılarda o ruhu öldürməyə çalışdıq. Bacarmadılar. Və bacarmadı. Bəli. Çox maraqlıdır ki, o mən hesab eləmirəm ki, Azərbaycanı xaricdə öldürməyə çalışıblar. Necə öldürə bilərlər? Azərbaycanın daxilində o nəzər tutularlar. Daxilində öldürmək istəyirlər. Və daxilində öldürməyə çalışıblar. 30 il müddətində ac da qalıblar, yoxsul da qalıblar. O necə deyərlər? Əyni başı olmaya olmaya. Şəhidlərimiz hansı evlərdən çıxdı? Və bizdə o ruhu öldürə bilmədilər. Məlahət xanım, nə bu günləri tərtər məsələsi ilə və yaxud o birisi ilə, bu birisi ilə o ruhu necə öldürdü? Məlahət xanım, son 200 illik bir Azərbaycanla bağlı bir şey var idi, belə deyək, həmişə torpaq verən, özdə könüllü alırdılar bizdən, bir belə deyək, döyüşməyən xalq və s. və s. Amma yeni prezident qoydu Azərbaycan ordusu bu 44 günlük savaşda və bütün o tarixlə 200 illik yaranmış məsələ var idi və s. torpaq və qoydu və indi də deyir ki, gəlin, gəlin haqqın yanına, yola və öz yerinizi bilin. Bilməsəz, qədim Azərbaycana mənsub olan, hansı ki vaxtilə rusların əlindən torpaqlarımızı almışsınız, onlar da alırıq. Ordu bunu deyir, bizim o... Bugün ölkə prezidenti net şəkildə bir çox məsələlər aydınlıq gətirir. Necə eləyə bilir onu? Orduya görə, Azərbaycan ordusuna görə bunu açıq deyir ki, eləməsəniz, dağdacı yox. Bir Azərbaycan əskərinin şəhid olmasına
50 ermenin darmadağını öldürdü. Bunu neye güvenir? Orduya güvenir. Ordu var. Ordunun da içinde olan necə deyirlər, xəyanət eləyənlər, xainlər, belə deyək. Onlardan da təmizləməliyik biz ordumuzu. Mən istedim, o proses gedəcək. Allahın köməkliyindən biz Azərbaycanda nümunə bir ordu yaradacaq. Öz Azərbaycan faktiki demək olar ki, NATO standartlarına uyğun ordu quruculuğu gedirməli, hadi qanım. Hamımızın özümüzə məxsus məlumatlarımız var. NATO standartlarına uyğun ordu quruculuğu gedir bugün. Gözəl xəbərlər bizimdir, hamısı dövlətimizdindir. Amma insanlar da haqlı olaraq soruşur. Əlbəttə. O dəmir yumruq nə üçün Nəcməddin Sadığın başına düşmədi? Gözəl. Nə üçün biz onu cəzalandırmadıq? Nəcməddinlər və digər bu tərtər cinayətlərində. Digər vətən xainlərini niyə cəzalandırmadıq? Mütləq, inşallah. İnşallah biz bununla bağlı ümid edirik ki, tərtər cinayətlər. Təbii ki, biz sizin Məlahət xanım bəzən